Göyçay rayonunda 11-ci dəfə nar festivalı keçirilib. Rayon icra hakimiyyətinin təşkilatçılığı ilə keçirilən bayram tədbirində dövlət və hökumət nümayəndələri, xarici ölkələrin Azərbaycandakı səfirləri və əməkdaşları, yerli və əcnəbi iş adamları, xarici ölkələri təmsil edən nümayəndələr iştirak edib. Özünə məxsus füsunkar təbiəti olan Göyçayda ənənəvi 11-ci nar bayramının iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsi önündə dahi şəxsiyyətin xatirəsinə ehtiramlarını ifadə etdilər. Minlərlə rayon sakininin, xarici ölkələrdə və Bakı şəhərində yaşayan Göyçaylı ziyalıların qatıldığı festivalda iştirakçıları Aşıq Əhliman özünə məxsus tərzdə Nar ağacı, nar çiçəyi mahnısı ilə salamladı. Məktəblilər Azərbaycan, Rus və İngiliz dillərində qonaqlara xoş arzularını çatdırdılar. Gülövşə və Şirin Vələs rəmzi nar paltarında olan gənclərin və nar şahsadəsinin çıxışları isə xüsusi maraqla qarşılandı. Göyçay rayon icra hakimiyyətinin başçısı Mehdi Səlimzadə qonaqları salamlayaraq artıq ənənəyə çevrilən nar festivalını nəinki Azərbaycanda, eləcə də ölkə hüdudlarından kənarda da böyük maraqla qarşılandığını bildirdi. Vurğulandı ki, bu cür festivalların keçirilməsi ümumilikdə ölkədə narçılığın inkişafına da öz töhfəsini verir. Bayram şənliyində nar meyvəsinin mədəni-iqtisadi potensialının rəmzinə çevrilən çoxsaylı sərgilər, kompozisiyalar, folklor nümunələri nümayiş etdirildi. Bu tədbir milli adət-ənənələrimizin nümayişi və Azərbaycanda yetişən nar sortlarının əhəmiyyətinin təbliği baxımından müstəsnar ola malikdir. Bayram tədbirinin iştirakçıları əsaslı şəkildə yerinə qurulmuş mərkəzi stadionda bir-birini əvəz edən səhnəciləri maraqla seyr etdilər. Nardan hazırlanmış çeşidli tamların dadına baxdılar. Qonaqlara nar çiçəkli geyimlərdə olan qızlar yerli müəssisələrin istehsalı olan nar suyu, şərbəti və bayram nişanları payladılar. Rəmzi nar maketinin açılması ilə içindən çıxan nar dənəsinə bənzər geyimdə olan qızların rəqsi hər kəsi sehirli aləmə apardı. Meydana daxil olan nar şahzadəsi festival iştirakçılarını salamladı. Rayonun 25 kəndində narçılıqla məşğul olan insanların yetişdirdiyi meyvələrdən hazırlanmış məhsulların sərgisinə baxış keçirildi. Stadion boyu idmançıların, mahnı rəqs qruplarının, musiqi məktəbində təhsil alan şagirdlərin nümunəvi çıxışları yadda qalan oldu. Məktəblilərin əl işlərindən ibarət sərgi, göyçaylı qadınların ifasında səslənən folklor nümunələri, xor qrupunun mahnı çələngi hər kəsdə xoş duyğular oyatdı. Qeyd olundu ki, Azersun Holding tərəfindən regionlarda əkilən 600 min ədəd Gülövşə və Vələs nar sortları Savil və Bizim Tarla markaları adı ilə artıq Avropa ölkələrinə ixrac edilir. Bu marka ilə istehsal olunan məhsullar artıq Azərbaycan narının şöhrətini dünyada tanıdır. Qonaqlar aş, nardança, kətə, yuxa, nar şarab, nar şirəsi kimi təamların dadına da baxdılar. Ölkə başçısı İlham Əliyevin xeyir duası ilə keçirilən bu məhsul bayramı böyük əhəmiyyət daşıyır. Çünki bu festival Göyçayda narçılığın inkişafına təkan verir və onun dünyada təbliğinə müsbət təsir göstərir. Təkcə son 3 ildə rayonda 1500 hektardan artıq yeni nar bağı salınıb. Yeni istehsal müəssisələri fəaliyyətə başlayıb. Ötən il Göyçayda 46 min ton nar tədarük olunub. Bu il isə meyvə bağlarından 48 min tona yaxın nar məhsulunun yığılması gözlənilir. Bu isə əhalinin büdcəsinə əlavə olaraq 16 milyon manat vəsait gətirəcək. Narın şirəsindən və qabığından 20-yə yaxın xəstəliyin müalicəsində istifadə olunur. Bu meyvədən nar şərabı, nar şirəsi, nardança, mürəbbə və digər qida məhsulları hazırlanır ki, insan orqanizmi üçün çox böyük əhəmiyyət daşıyır. Nar bayramı həm də Azərbaycan xalqının milli mənəvi dəyərlərinin, tarixi keçmişinin, zəngin adət-ənənələrinin, bənzərsiz mətbəxinin nümayişində əvəzsiz rol oynayır. Sonra tədbir iştirakçıları nar ağacları əkdilər. Festivalda narla bağlı təşkil olunan müsabiqənin qalibləri mükafatlandırıldı. Xalqımızın qədim və zəngin adət-ənənəsinin, təbii sərvətlərinin nümayişinə çevrilən nar bayramı xarici ölkə vətəndaşlarının da ürəyincə olub. Onlar ölkəmizdəki inkişafa, insanların mehribanlığına və səmimiyyətinə valeh olduqlarını bildiriblər. Gələcəkdə də nar bayramında iştirak etmək arzusunda olduqlarını söyləyiblər. Mən Azərbaycana birinci dəfə də gəlirəm. Eşitdim, Göyçayda nar bayramı keçirilir. İştirak etmək istədim. Burada gördüklərim məndə xoş təəssürat yaratdı. Azərbaycanı çox sevdim. Çox maraqlı bayramdır. Yaxşı təşkil edilib. İnsanların da çox isti münasibətləri var. Mən həyat yoldaşımla buradayam. Bu bayramdan o qədər xoş təəssürat almışıq ki, çalışacağıq ki, gələn ildə bu vaxtı Azərbaycana gəlib nar bayramında iştirak edək. Mən Sankt-Peterburqdanam. Azərbaycanda bir neçə dəfə olmuşam. Mətbəxinizi çox sevirəm. Nar məhsulları barədə də çox eşitmişdim. Onların necə hazırlandığını burada gördüm. Çox maraqlı oldu. Yaşasın Azərbaycan və onun adət-ənənələri. Sözün əsl mənasında bir nömrəli təşəkkür yenə də ölkə başçımız İlham Əliyevə düşür. Ona görə ki, gözəl bu şəraiti, gözəl bu əmin-amanlığı yaradıb ki, insanlar çox firavan, çox gözəl şəkildə bayramlarımızı
qeyd edə bilərik. Göyçayda Nar Bayramı tanınmış incəsənət ustalarının təqdim etdikləri konsert proqramı ilə davam etdirilib, atəş və şanlıqla başa çatdı. Samir Quliyev, Şahmurad Məmmədov, Rüfət Əmzəyev, Xəbərlər.